Salam əziz izləyicilər. Bu gün biz bir çoxlarının çətinlik çəkdiyi mövzulardan biri olan artikl mövzusunu işləyəcəyik. Artiklin ən sadə izahı və ən vacib məqamları hansılardır? Onlardan sizə bəhs edəcəyəm. Gəlin başlayaq. Birinci onu deyim ki, bir çox qrammatik qaydalar bizim dilimizdə də öz əksini tapaq qaydalardır. Amma artikl mövzusu bizdə qarşılığı olmayan bir qaydadır, yəni qarşılığı olmayan bir mövzudur. Çünki artikllar nə leksik məna daşımır, nə də ki müstəqil işləmələr, nə də xüsusi bir tərcüməyə malikdirlər. Yəni tərcüməsizdirlər, amma biz bu sus isimləri təsəvvür edə bilmərik. Ona görə də bu mövzu bizim üçün bir balaca qarışdırıcı məqamlardan biridir. Başlayaq ilə artikoldan. Artikol özü isimləri təyin etmək üçün işlədilir. Leksik məna daşımır, bayaqda dedik. Bunun üçün müstəqil işlənmirlər. Yəni xüsusi bir tərcüməsi yoxdur, müstəqil işlənmir. Sadəcə isimləri təyin edir. Yəni ismin önündə gəlir. Başqa bir nitq hissəsi yox, ismin məs, isim olan yerdə biz artikolu ancaq deyə bilərik ki, artikol olmalıdır. İsim yoxdursa, biz artikol qoya bilmərik. Bu belə. Davam edək. Artikllar iki yerə bölünür. Hansalardır? Qeyri-müəyyən articles, the indefinite article, bir də müəyyən articles, the definite article. Bu gün biz qeyri-müəyyən artikllardan danışacağıq, yəni indefinite article. 2 dənə qeyri-müəyyən article var: a e və an artikullarıdır. E və an artikulları 1-ə bərabərdir. Yəni əslində tərcüməsi 1 deyil, amma biz nəyisə qarşısında e və an görürsə o 1 dənə mənasındadır, 1 ədəd mənasındadır. Kimə başa düşürük? Yəni 1 dənə kimi tərcümə edilir. Yalnızca sayıla bilən təksimlərin qarşısında işlənir. İsim samit səslə başlarsa, qarşısında e, sait səslə başla başlarsa qarşısında an işlənir. Buna bir daha nəzərinizə çatdırım. Qabaqlar yəni bir neçə il bundan öncə kimi hətta deyirdilər ki, samit hərflə başlayanda, e, saiit hərflə başlayanda ən, amma indi belə demirik. Deyirik ki, samit səslə başlanarsa, bunu da deyəcəm nə üçündür bu qaydamızda. Məsələn nümunəmizə baxırıq. An apple, apple sözü görürsüz, a, yəni saiit səsi ilə başladığı üçün an qoyduq. Amma a e, pen, pen baxırıq ki, p Yəni samit səs olduğu üçün biz ora "e" qoyduq. Burada bir balaca məqamımız daha var. Əgər ismin qarşısında sifət gələrsə, artikl sifətin qarşısına keçir, çünki sifət və isim ard-arda gəlir və sifət məs ismin əlamətini bildirir. Ona görə də ismin qarşısında gəlir və bu halda da dərhal artikl sifətin qarşısına keçir və bu zaman biz sifətin sait və ya samit səslə başlamasına diqqət edirik. Yəni nə demək istəyirik? Nümunəmizə baxırıq a e book, deyirik, yəni kitab sözü də b səsi ilə başlayır. Ona görə də a e artiklı qoyduq. Amma an interesting book deyəndə artıq biz interesting maraqlı kitab, maraqlı sözü sifət olduğu üçün biz baxırıq. Sifət də s ilə başladığı üçün biz oraya an qoyduq. Yəni əgər ismin qarşısında sifət olarsa, biz fətin, sait və ya samitlə başlamasına diqqət yetirəcəyik. İndi isə sizə bir neçə Sözlər göstərmək istəyirəm ki, bu sözlərimiz sait səslə yazılsa da, samit səslə tələffüz olunur və ya əksinə, samit səslə yazılsa da, sait səslə tələffüz olunur. Yəni bunlar istisna sözlərimizdir. Gəlin bu istisna sözlərimizə baxaq. Hansı ki, testlərdə də bir çox məqamlarda düşür və çaşdırıcı rol oynayır. Baxırıq, ən ağ və ən ağ və görürsüz h, yəni H hərfi ilə başlasa da, biz h səsini işlətmirik və alva. Yəni sait səslə deyirik. Bunu da dem ki, ana və sait deməkdir qarşısında da olduğu kimi. Baxırıq ikinci sözümüzə honestly. Honestly honest baxırıq ki, honest sözü düzdür, sifətdir, amma biz bayaqki qaydamızda dedik ki, əgər ismin qarşısında sifət gələrsə, biz mütləq sifətin sait və ya samitlə başlamasına diqqət yetir yetirəcəyik. Ona görə də baxırıq ki, honest sözü samit hərflə yazılsa da Samit hərf deyilmir, sait səslə deyilir. Onun üçün biz ən qoyduq. An on ismə. Doğru danışan adam, doğru çatan. 3-cü sözümüzə baxırıq ki, an airs. An airs yenə də h, yəni H hərfinin yazılmasına baxmayaraq h səsi tələffüz olunmur, h hərfi yəni tələffüz olunmur. Varis qadın deməkdir. Digər sözümüzə baxırıq. Sait hərflə başlayıb amma samit səslə deyilir. Änət unit, unit vahid bölmə deməkdir. Baxırıq ki, sait hərfdir, amma samit səslə başladığı üçün biz ora article qoyduq. Äniversity eyni şeydir, yenə də sait hərflə yazılmağına baxmayaraq samit səslə deyilir. A uniform, uniform də rəsmi geyimdir, formadır. Yenə də baxırıq ki, sait hərflə yazılıb, amma Samit səslə y səsi ilə başlayır. Ona görə əyin form deyirik. Burada bir sözümüz daha var, daha düzbirləşməmizdir. A European country. E, burada da baxırıq ki, sait hərflə yazılıb, i hərfi ilə yazılıb, amma y samit səsi ilə deyilir. Ona görə də European country deyilir. Burada baxırıq ki, bir neçə şablon artikllı cümlə quruluşlarının siyahısı verilib. Hansı cümlə quruluşlarıdır bunlar? I have ifadəsidir. Nədir? Mən sahibəm, mənim varımdır, mən malikəm. Bu formada tərcümə eləyirik. Məsələn deyirəm ki, I have a pen. Mənim bir qələmim var və ya mən bir qələmə sahibəm, malikəm. Və ya I have an apple, mən bir almaya sahibəm, bir almaya malikəm. Burada görürsüz ki, have-dən sonra əsasən, əsasən sayılabilən isim gəlir. That is a və ya an. Məsələn deyirəm ki, that is a pen, o qələmdir və ya that is an apple, o almadır. Baxırıq yenə də burada özünəsindən sonra sayılabilən təkdə olan isim gəldiyi üçün a və ya an artiklı əlavə edirik davam eləyək he has a və ya an it is məsəl edirəm ki it is a pen o qələmdir və ya it is an apple o almadır. Burda da eyni formada. She has. She has a bag onun bir çantası var və ya deyirəm ki I am a doctor mən həkiməm. I see və ya deyirəm ki I see an apple mən bir alma görürəm və ya he is a doctor o həkimdir, o kişi həkimdir. This is a plane. Bu təyyarədir. İndi isə bir balaca bir qeydə də diqqətinizə yetirmək istəyirəm. Bu the is there is ifadəsinə bağlıdır. There is vardır ifadəsidir. Bu ifadədən sonra sayıla bilən tək isim gələrsə qarşısında a an artiklı istədirik. Amma sayıla bilməyən isim gələrsə heç bir artikl istətmirik. Yəni there is a bag on the desk. Partanın üstündə bir çanta vardır. Çanta sayılə bildiyi üçün biz ora e və ya ən qoyacağıq. Bu da belə keçirik növbəti slaydımıza. Əgər isim bütöv bir sinifə, mənayə aiddirsə, qarşısında e və ya ən artiklı işlədirik. Məsələn A newspaper is publication printed on paper and gives information about current events and news. Baxırıq burada tərcüməsi də odur ki, qəzet kağız üzərində çap olunan və cari hadisələr və xəbərlər haqqında məlumat və rəy verən nəşrdir. Burada artıq qəzeti ümumi halda götürüb, yəni bütöv hamsından gedir söhbət, yəni ancaq bir dənə firma, bir ə e, brenddən söhbət getmir, yəni bir addan söhbət getmir. Bütün qəzetlərdən söhbət gedir ki, yəni qəzetlər hamısı kağız üzərində çap olunan cari hadisələr və xəbərlər haqqında məlumat verəy bilən bir nəşrdir. Bir daha deyirəm, əgər isim bütöv bir sinifə aiddisə, o zaman qarşısında a və ya an article-ı işlədirik. Bir nümunə də demək istəyirəm, "A monkey has a long tail and arms." Mimunun də ir uzun kuyruğu və qollara sahibdir, qolları var. Burada yenə də bütün meymunlardan söhbət gedir. Yəni hamısının uzun quyruğu var, qolları var. Yəni ki, məsələn, ya deyirəm ki, quş, quşun iki qanadı var. Burada artıq bütün quşların iki qanadı var də, yəni ümumi bir mənaya, bütöv bir sinifə aiddir. Bəli. Keçirək növbəti slaydımıza. Bir sıra evə ən artikl ilə işlənən şablon ifadələri vardır. Bunlar hansılardır? Məsələn, baxırıq birinciyə is he a doctor or a teacher. Təbii ki, burada doctor və teacher sözünə yerinə başqa bir şey də ola bilər, amma yenə də şablon olduğu kimi qalır. O həkimdir ya müəllim. Yəni həkim və müəllim sözlərinin yerinə başqa bir sənət də deyə bilərik. Half an hour, a an boy, a to a walk, an hour and a half A piece of butter, a cup of tea, such a long time for a long time to tell a lie three times a year, 50 cents a light in a word, in a hurry, in a low voice, in a loud voice. It's a pity, a long way, as a result of a historic monument, It's a shame. Bu bizim qeyriməyen artiklu haqqında dediklərimizdir, qızıl qaydalarımızdır uşaqlar. 2-ci hissədə, yəni müəyyən artiklda görüşənədik. Goodbye, have a nice day.